Salam, hər vaxtınız. RTV xəbərin saat 12 buraxılışını rayonumuz üzrə solunun təqdimatında izləyirsiniz. Əvvəlcə anonslarımız. Yaz ətirli bayramımız bizi indi rahat nəfəs alan, doğma yurd yerlərini qısa müddət abadlaşdırmağa və əvvəlki dinç həyatına qaytarmağa ruhlandırır. Prezident İlham Əliyev Novruz bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik etdi. Bayramı Ağdamda qeyd etmək istəyənlər doğma torpaqlara üst tutdular. Bakı Ağdam avtobusu avtovağzaldan yola düşdü. Rusiya-Ukrayna müharibəsinin növbəti günündə də itkilər oldu. Tərəflər hansı açıqlamalarla gündəmə gəldi? Xalqımız Novruz bayramını qeyd edir. Tətil günlərində içəri şəhərdə Novruz ənənələri festivalında adət ənənələrə uyğun əyləncələr sizi gözləyir. İndisə daha ətraflı. Prezident İlham Əliyev Novruz bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Dövlət başçısı bildirib ki, ulu əcdadımızın zəngin daxili aləminin və nikbin dünya görüşünün dolğun təcəssümü olan bu el bayramı yüzillərdən bəri varlığımızın ən dərin qatlarına nüfuz edib. Milli özünü dərkin təşəkkülünə töhfələr verib. Məhz parlaq zəfərimizin qat-qatı gücləndiyi xoş bahar ovqatı içində artıq ikinci ildir ki, azadlığına qovuşmuş torpaqlarımızda hazırda yüksək sürətlə geniş miqyaslı bərpa və quruculuq işləri aparılmaqdadır. Yaz ətirli bayramımız bizi daha şövqlə çalışıb, indi rahat nəfəs alan bu doğma yurd yerlərini qısa müddətdə abadlaşdırmağa və öz əvvəlki dinç həyatından qaytarmağa ruhlandırır. Dövlət başçısı inandığını bildirib ki, hər birimiz yaz fəslinin yeniləşdirici apavası ilə həmahəng ruh yüksəkliyi və həmrəylik şəraitində qrup yaratmaq əzmi nümayiş etdirəcək. Qarabağa böyük qayıdış planımızı uğurla gerçəkləşdirəcək. Hər kəs Novruz bayramını doğma yurdunda sevdiklərinin yanında keçirməyə çalışır. Elə Bakı Ağdam istiqamətində gedən avtobusda da doğma ata-baba torpaqlarına üst tutanların sayı az deyil. Hətta əksinə demək olar. Havanın soyuq olmasına baxmayaraq, bu insanlar bayram ərəfəsində Ağdamın havasını alıb torpağın qoxusunu hiss etmək istəyirlər. Təəssüratımız da çox böyükdür. Arzularla gedirik. Qalan ömrümüzü də orada yaşayaq. Necə əvvəl firavan yaşanmışdıq, eləcə də orada yaşayaq. Öz torpağımızdır, bizim üçün əzizdir. Onun torpağı da, daşı da, suyu da, insanlar da bizim üçün əzizdir. Bizim canımızdır orada, nəfəsimizdir. Bu 29 il bizim üçün böyük bir həsrətdir. Bugün mənim üçün elə bil ki, həcc ziyarətinə getmək kimi bir şeydir. Hər an vətənin keşiyində duran hərbçilərimiz də Novruz bayramını qeyd etməyə hazırlaşırlar. Əməkdaşımız Ruslan Əhmədov hazırlıq işlərinin getdiyi belə bir hərbi hissələrdən birindədir. Canlı bağlantıda bizə həmin hazırlıq işlərindən danışacaq. Salam Ruslan, hər vaxtınız xeyirli olsun. Buyurun, söz sizində. Salam Ramiz, mən hər birinizi salamlayıram. Azərbaycan-Ermənistan dövlət sərhəddində ön xəttdə xidmət edən əsgərlərimizlə birgə Novruz hazırlıqlarını izləyirik. Əsgərlərimiz yüksək əhval-ruhiyyədə bayrama hazırlaşır. Hava soyuq olsa da qəlbləri vətən sevgisi isidir, belə deyək. Və ona görə də Novruz şənliklərinə ön xəttdə xidmət edən bütün bölmələrdə əsgərlərimiz yüksək əhval-ruhiyyələ hazırlaşırlar. Demək olar ki, əsgərlərimizin, hərbiçilərimizin hər biri, əsgərlər, zabitlərimiz yüksək əhval-ruhiyyədə olmasının səbəb Azərbaycanın işğaldan azad olmuş torpaqları və qələbəmizdir, böyük qələbəmizdir. Ona görə də bu əsasla da Novruza böyük əhval-ruhiyyələ hazırlaşırlar. Demək olar ki, bizim əsgərlərimiz zəngin bayram proqramı hazırlayıblar və gələcək növbəti proqramlarda biz sizə süjetlər və canlı bağlantılar təqdim edəcəyik. Əsgərlərimiz isə demək olar ki, həm öz əzizlərinə bayram təbrikləri göndərir, birgə maraqlı proqramlar hazırlayırlar, ön xəttdə xidmətləri isə davam edir. Hər an dövlət sərhədində ayıq-sayıq, yüksək səviyyədə komandir və əsgərlər birgə vətənin keşiyini çəkirlər. Əsgərlərin isə buradan sizə deməyə sözləri budur. Təşəkkür edirik.
Artıq 24 gündür Rusiya-Ukrayna arasında gərgin müharibə gedir. Hər iki tərəfdən itkilər var. Hərbi texnikaların məhvi ilə bağlı da hər iki tərəfin məlumatları açıqlanmaqdadır. Bu arada Rusiya prezidenti döyüş meydanındakı hərbiçilərin birliyinə diqqət çəkib. Ukrayna prezidenti isə ölkəsinin ərazi bütövlüyünü və ədaləti bərpa etməyin vaxtının çatdığını bildirib. Ukraynanın zenit raket qoşunları və qırıcıları Rusiya ordusunun 12 hava hədəfini vurub. Həmçinin 2 təyyarə, 3 helikopter, 3 pilotsuz uçuş aparatı və 4 qanadlı raketdə məhv edilib. Bu barədə Ukrayna Müdafiə Nazirliyi məlumat yayıb. Öz növbəsində Rusiyanın hava hücumundan müdafiə sistemləri Ukraynanın 1 pilotsuz uçuş aparatını vurub. Bu və digər məlumatları Rusiya Müdafiə Nazirliyinin nümayəndəsi Igor Kanaşenkov paylaşıb. Müharibə başlayandan ümumilikdə 184 pilotsuz uçuş aparatı, 1412 tank və digər zirehli döyüş maşını, 142 reaktiv yaylı atəşi sistemi, 542 artilleriya və mina atan, 1211 ədəd xüsusi təyinatlı hərbi texnika məhv edilib. Bu arada Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Aleksey Aristovich Mariupolda döyüşlərin necə getdiyi barədə məlumat verib. Ukrayna silahlı qüvvələrinin ən yaxın bölmələri Valnavakhanın şimalında şiddətli döyüşlər aparır. Mariupolun blokadadan çıxarılmasından söhbət gedə bilməz. Düşmənin güclü hava hücumundan müdafiəsi var. Qoşunlarımıza havadan dəstək vermək cəhdləri göstərmişik. Uğursuz olub. Hazırda Mariupol ətrafında vəziyyəti ancaq siyasi diplomatik yolla nizamlamaq olar. Rusiya prezidenti Vladimir Putin də Moskvanın Lujniki idman kompleksində təşkil olunan konsert mitingdə çıxışı zamanı Ukraynadakı əməliyyatlardan danışır. Ən yaxşı sübut uşaqlarımızın bu xüsusi hərbi əməliyyatda necə döyüşməsidir. Çin-çinə, bir-birlərinə kömək edir, dəstək olurlar. Lazım gələrsə silah yoldaşını döyüş meydanında öz qardaşı kimi bədənləri ilə güllədən qoruyurlar. Çoxdandır belə birlik görməmişdik. Yeni video müraciətində Ukrayna prezidenti Vladimir Zelenski növbəti dəfə Rusiyanı danışıqlar masasına oturmağa çağırıb. Biz həmişə danışıqlarda israr etmişik, həmişə diyaloq və problemləri sülh yolu ilə həll etməyi təklif etmişik. Özü də təkcə hərbi əməliyyatlar günlərində deyil. İstəyirəm ki, indi hamı məni eşitsin, xüsusən də Moskvada. Görüş və danışıqların vaxtıdır. Ukraynanın ərazi bütövlüyünü və ədaləti bərpa etməyin vaxtı çatıb. Amerika Birləşmiş Ştatlarının müdafiə naziri Lloyd Austin Birləşmiş Ştatlar və Rusiya arasında münaqişənin heç kimə faydası olmadığını bildirib. Həmçinin Amerika Birləşmiş Ştatlarının rəsmisi Ukrayna üzərində uçuşa qadağa zonası yaratmayacaqlarını bir daha qeyd edib. Ukrayna hazırda həm də koronavirusla müharibə aparır. Gecə saatlarında atışmaların intensivliyini nəzərə alaraq oksigenə az ehtiyacı olan xəstələr sağ qalmaq üçün səhəri zirzəmidə keçirirlər. Bu vəziyyətdə həkim personalı da əllərindən gələni etməyə çalışırlar. Ukraynada hərbi əməliyyatlar dövründə koronavirus xəstələri də çətin günlər yaşayır. Müharibənin ağır günlərində Xarkov Regional Yoluxucu Xəstəliklər Xəstəxanasına reanimasiya və oksigen balonlarına ehtiyacı olan koronaviruslu xəstələr qəbul edilir. Xəstəxananın direktoru Pavlo Nartovun sözlərinə görə hər an binaya bomba mərmisi düşmə ehtimalı var. Buna görə də müvəqqəti zirzəmidə sığınacaq tapıblar. Atışmaların olmadığı vaxtlarda isə yenidən palatalara qayıdırlar. Gündə bir neçə dəfə zirzəmiyə inirik. Çox vaxt bu gecə baş verir. Ancaq həyəcan siqnalı və bomba səslərini gün ərzində işidiriksə, dərhal zirzəmiyə inirik. Əsas oksigenə minimal ehtiyacı olan xəstələri indiririk. Əgər onların vəziyyəti kritikdirsə, o zaman xəstələri palatada qoymağa məcburuq. Çünki xəstələri oksigenlə ayırsaq, onlar sığınacaqda həyatını itirəcək. Həkimlər və digər tibb işçiləri xəstələrin yanında qalaraq işdən sonra da evə qayıtmırlar. Bölgədən işə gələ bilməyən çoxlu işçilərimiz var. Ona görə də əlimizdə olan kadrlarla kifayətlənməyə çalışırıq. Bunu bacaranlar indi burada qalır. Ukraynada koronavirus infeksiyasının pik həddi fevralın ortalarında qeydə alınıb. Sonra xəstələrin sayı azalmağa başlayıb, müharibə başlayandan isə pandemiya arxa plana keçib.
Sabahtan Novruz bayramı ilə əlaqədar 8 günlük tətil başlayır. Nazirlər Kabinetinin 2022-ci il üçün Novruz, Ramazan və Qurban bayramları günlərinin müəyyən edilməsi haqqında qərarına əsasən 2022-ci il martın 20-si, 21-i, 22-si, 23-ü və 24-ü Novruz bayramıdır. Martın 20-si bazar gününə təsadüf etdiyi üçün əmək məcəlləsinə əsasən iş və istirahat günlərinin yeri dəyişdirilərək 25 mart qeyri-iş günüdür. Beləliklə 26 və 26-sı, 27-si mart tarixləri də şənbə bazar gününə təsadüf etdiyindən Novruz bayramı ilə əlaqədar 8 gün ardıcıl iş olmayacaq. Novruz bayramı ilə əlaqədar ölkəmizdə xüsusilə müxtəlif silsilə tədbirlər keçirilir. Onlardan biri də Torpaq əlimdə, Bahar ürəyimdə yarmarkasıdır. Yarmarkadakı təəssüratlarını canlı bağlantıda bizə əməkdaşımız Xanlar Mehdiyev çatdıracaq. Salam Xanlar, buyurun, söz indi də sizində. Hər vaxtınız xeyir, Ramiz. Bəli, biz də hazırda həmin yarmarkadayıq, sadəcə bir stendin qarşısındayıq. Bu da o stenddir ki, Böyük Britaniya ilə Azərbaycanın diplomatik əlaqələrinin qurulmasının 30-cu il dönümünə həsr olunmuş silsilə tədbirlərdən biridir və bugün ayın 19-u və 26-sında keçiriləcək. Onu qeyd edeyim ki, burada satılan bütün şirniyyatlar, ədviyyatlar, şokoladlar, boyanmış yumurtalar, tortlar hər biri saat 11-dən axşam saat 4-ə qədər gəlib burada ala bilərsiniz və bütün toplanılan vəsait veriləcək Azərbaycan Birlik OAFA-ya yardım təşkilatına və eləcə də Ukraynaya humanitar yardım üçün burada yığılan bütün vəsait xərclənəcək. Hazırda Britaniyanın Azərbaycandakı səfiri də burada iştirak edir. Çox xahiş edirdim elə, tərcüməçisi xanım da buradadır. Niyə biz tərcümə edirik? Çünki Azərbaycan auditoriyası buna baxır. Hər vaxtınız xeyir, welcome. Zəhmət olmasa tərcümə edin ki, burada ümumiyyətlə bu tədbirin yarmarkanın əsas məqsədi və mahiyyəti nədir? Qısa olaraq bizə izah edəsin. What is the purpose of this whole fair, where we're doing this? The purpose is that we are celebrating the 30th anniversary of British-Azerbaijani diplomatic relations. Do you want to do it bit by bit? Or? Yeah. Deyir ki, əsas məqsədimiz ondan ibarət ki, bu il bildiyiniz kimi Azərbaycanla Böyük Britaniyanın diplomatik əlaqələrinin 30 illiyidir və bu yarmarka bu məqsədlə təşkil olunub. As you can see from all of this behind us, 30th anniversary, and we held a big event last Friday on the 11th of March in the Haider Aliyev Centre. And what we want to do now is to celebrate not just the diplomatic relations, but the people-to-people relations as well. Gördüyünüz kimi arxada bizim logomuz var, 30 illiyi təmsil edən. Bizim keçən həftənin 5-ci günü, mart ayının 11-də Heydər Əliyev mərkəzində də çox böyük bir tədbirimiz baş tutdu və bu tədbirin əsas məqsədlərindən biri də təkcə ölkələrin diplomatik münasibətlərini yox, həm də insanlarımız, xalqlarımız arasında olan dostluğu bayram, yəni qeyd etməkdən ibarətdir. So in addition to diplomatic and sporting and cultural relations, this is about, say, people-to-people links and the humanitarian side of it, because as well as advertising the United Kingdom and the symbols of Britain to Azerbaijani people, we also wanted to sort of make sure that the proceeds from all of the sales go to good causes. So it's going to UAFA, the Azerbaijani disadvantaged children, and to Ukrainian refugees. Bu yarmarkadan sizin də qeyd elədiyiniz kimi yığılan bütün pullar xeyriyyə məqsədi ilə istifadə olunacaq. Burada satışların bir hissəsindən əlinə olunan pullar UAFA, yəni Azərbaycana birgə yardım fonduna köçürüləcək. Hansı ki, o fond Azərbaycanda əlilliyi olan uşaqların müalicəsinə pul ayırır. Pulların digər bir hissəsi də Ukraynaya humanitar yardıma göndəriləcək. Çox təşəkkür edirəm. Thank you very much. İstəyərdim ki, onu qeyd edeyim. Biz hazırda yarmarkadayıq. Yarmarka ayın 1-dən başlayıb, aprelin 10-una qədər davam edəcək. Ümumilikdə yarmarkaya gəlmək istəsəz, səhər saat 11-dən axşam saat 11-ə. Bu stendə yaxınlaşmaq istəsəz isə səhər saat 11-dən axşam saat 4-ə qədər gələ bilərsiniz. Təşəkkür edirəm. Məlumat üçün təşəkkürlər, xanlar. Və sonuncu materialımız Novruz bayramı ərəfəsində yağışlı şaxtalı havaya baxmayaraq, bəli, şəhərimizdə bir çox tədbirlər keçirilir. Bu mərasimlərdən biri də Abadın İçəri şəhərdə keçirdiyi Novruz ənənələri festivalıdır. Tədbirdə bu bayramın tarixi və adətlərinə uyğun əyləncələr təqdim edilir. Qonaqlara ənənəvi Novruz süfrəsinin hazırlanması və Novruz falı, hədiyyəli yumurta döyüşü və xonçaların bəzədilməsi, fotosessiya və xınayaxtı sərgilənir. Yaxınlaşan qonaqlarımız, müştərilərimiz, abadçılarımızın Novruz mövzusunda hazırladığı məhsullarla tanış ola bilirlər. Bundan əlavə biz bugünkü festivalımızda Novruz süfrəsinin yığılması, orada yerləşdirən məhsulların rəmzi nədən ibarətdir, onlarla tanış ola bilirlər. Süsüz onlarda hazırlanmış Novruz adətlərinə uyğun olaraq əyləncələr onlara təqdim olunur. Və salam, mənim sizə bu saatə çatdıracaqlarım o qədər. Saat 15 buraxılışında yenidən görüşəcək. Efirimiz isə idman yenilikləri davam etdirir. Həmkarım Kənan artıq studiyadadır. Buyurun Kənar, indi də söz idmanındır. Təşəkkür edirəm, Ramiz.